Ölkədəki bataqlıqlardan da danışacağıq. Çünki bugün həm də Ümumdünya Su Bataqlıq Əraziləri günüdür. Əksəriyyətimiz üçün yəqin maraqlıdır ki, görəsən bataqlıqlar niyə mühafizə olunsun? Onların faydası varmı? Ətraflı əməkdaşımız Röya Qarabağlının reportajından biləcəksiniz. Dünyanın nadir yerlərində bu cür gözəl mənzərə ilə qarşılaşa bilərsiniz. Su hövzəsinin üzərində pərvaz vuran quşlar, onların səsi və bir də mavi səma. Bəli, bu quşların həyatı su və bataqlıqla bağlıdır. Məhz buna görə də su quşlarının yaşama yeri kimi beynəlxalq əhəmiyyətli bataqlıqlar 1971-ci il fevralın 2-sində İranın Ramsan şəhərində imzalanan konvensiyaya əsasən qorunur. Bataqlıq ərazilər çox belə deyim, fauna, flora baxımından adi gözlə görünməsə belə, amma çox zəngin ekosistemlər burada minlərlə canlı yaşayır. Eyni zamanda da elə hal-hazırda olduğumuz Şirvan Milli Parkı məhz belə deyim, köçəri miqrasiya edən quşlar üçün əsas məkanlardan biridir. Hal-hazırda da görürsüz, elə quşların müşahidəsi həyata keçirilir. Zəngin təbiətə malik ölkəmizdə su bataqlıq hövzələri də genişdir. 1000 hektardan çoxdur. Ölkəmiz Ramsan Konvensiyasını 2001-ci ildən ratifikasiya edib. Azərbaycanın Ağgöl və Qızılağac Milli Parkları da mühüm su bataqlıq ərazisi kimi konvensiyanın Ramsan siyahısına daxil edilib. Gələcəkdə Şirvan Milli Parkının da siyahıya əlavə edilməsi işləri görülür. Aidiyyə İctimai Birliyinin, Ümumdünya Vəhşi Təbiətin Mühafizəsi Təşkilatının, Azərbaycan Ornitoloji Cəmiyyətinin, Azərbaycan Turizm Agentliyinin və digər qurumların ekokönüllülərinin iştirakı ilə Ümumdünya Su Bataqlıq Əraziləri Günü ilə bağlı Şirvan Milli Parkında keçirilən elmi məlumatlandırıcı tədbirdə su bataqlıq hövzələrinin mühafizəsinin vacibliyi bildirilib. Unutmayaq ki, bizim bataqlıq deyib keçdiyimiz yerlər bəzi quşların yaşam yeridir. Röya Qarabağlı, Şahin Həsənov, Xəbərlər. Doğrudan da təbiətdə hər şey gözəldir, o cümlədən Saylandakı bataqlıqlardır.